Hər vaxtınız xeyir. Bu gün sizlərlə boru problemləri haqqında danışacağam. Pasientin borusu bağlıdırsa, bir və yaxud da hər ikisi, hansı halda ona əməliyyat məsləhət görəcəyik? Əməliyyat məsləhət görürüksə, bu pasientin hamiləlik yaşamaq, yəni normal uşaqlıq daxili hamiləlik yaşama şansı nə qədərdir? Hansı pasientlərə birbaşa süni mayalanma tövsiyə etməliyik? Bilirik ki, boru uşaqlıqla yumurtalığı birləşdirən incə bir orqandır. Və yumurta ilə spermatozoidların görüşü məhz boruda baş verir və əgər borularımız bağlıdırsa, təbii olaraq ki, bu görüş mümkün olmayacaq. Borularımızın bağlı olduğunu necə biləcəyik? İncə bir orqan olduğu üçün içində maye yoxdursa, böyümə yoxdursa, biz onu ultrasəs müayinəsi ilə görməyəcəyik. Bağlı və yaxud da açıq olduğunu heç bilməyəcəyik. Ona görə bir il içində hamiləlik planlayan və başqa bir problemi olmayan cütlüklərə boru yoxlanışı məsləhət görülür. Boru yoxlanışı histerosalpingografiya, hansında ki biz kontrast maddəni uşaqlığın içinə yeridirik və normalda o uşaqlığın içindən borulara yayılıb qarın boşluğuna tökülməlidir. Amma əgər ki borularımız bağlıdırsa, o zaman bu kontrast maddə boru dibdən bağlıdırsa, yəni proksimal hissədən bağlıdırsa, sadəcə uşaqlığı boyayacaq, kontrastlaşdıracaq və biz borunu heç görməyəcəyik. Əgər distal hissədən bağlıdırsa, o zaman borunu da boyayacaq, kontrastlaşdıracaq, amma qarın boşluğuna tökülməyəcək. Beləliklə, bu müayinə əsnasında biz bilirik ki, borularımız bağlıdır və yaxud da açıqdır və bir sonraki qərara və yaxud da bir sonraki bir müalicəyə keçirik. Borular ümumiyyətlə niyə görə bağlı ola bilər? Yəni, pasient deyə bilər ki, doktor, mənim heç bir şikayətim yoxdur, niyə görə mən boru filmindən keçməliyəm? Yəni, borum bağlı olsaydı, mən bilməz miydim, ağrım yoxdur. Bəzən ağrı ola bilər, amma hər zaman deyil. Boruların bağlanmasının əsas səbəbi keçirilmiş infeksion, genital infeksion xəstəliklərdir. Və bu xəstəliyi siz 5 il öncə keçirə bilərsiniz, 10 il öncə keçirə bilərsiniz, fərqində ola bilərsiniz, heç fərqində olmaya bilərsiniz. Digər bir səbəb keçirilmiş cərrahi əməliyyatlar kiçik çanaqda, endometrioz və yaxud da keçirilmiş boru hamiləliyi. Bu səbəblərdən borularımız bağlana bilər. Borularımız ucudan bağlıdırsa, bizim əməliyyatla uğurlu əməliyyat nəticəsi alma ehtimalımız nə qədərdir? Əslində, uğurlu əməliyyat keçirdirik. Əməliyyatın adı fimbrioplastidir. Laparoskopik, yəni minimal invaziv bir prosedurla qarın boşluğuna girib o boru uclarını sərbəstləşdiririk. Və ondan sonra bizim pasientimizin hamilə qalma ehtimalı 50% olur. Bu 50%-ın çoxu ilk 1 il içində olur, bir qısmı 2 il içində olur. Amma əgər 2 il içində hamiləlik baş verməyibsə, artıq ondan sonra olma ehtimalı azalır. Burada yenə də boru hamiləliyi keçirmə ehtimalı 15%-dir. Yəni, borularımız distal tərəfdən bağlıdırsa, hamilə qalma ehtimalımız 50%-dir və 15% bizim boru hamiləliyi keçirmə ehtimalımız var. Əgər bizim borumuz dibdən bağlıdırsa, yəni burdan bağlıdırsa, o zaman hansı ssenari bizi gözləyə bilər? Birinci, dibdən bağlı olan borunun əməliyyatının və sonrasında hamilə qalma şansının 25% olduğunu pasientlərimiz bilməlidir. Yəni, borumuz burdan bağlıdırsa, bizim normal bir hamiləlik əməliyyatdan sonra keçirmə ehtimalımız 25%-dan çox deyil. Niyə görə bu nə ilə bağlıdır? Birinci, dibdən bağlı olan borunun bir səbəbi anadan gəlmə, burdakı toxumaların qalın olması, fibrozisə uğraması və bunun cərrahi yolla açılması çətindir. Yəni, bunun üçün bir plastik əməliyyat icra olunmalıdır. Bu toxumalar çıxarılmalıdır və təkrar borunun qalan hissəsi uşaqlığa tikilməlidir. O əməliyyatda dan sonra hamilə qalma ehtimalı yüksək deyil, travmatik bir əməliyyatdır. Qanaxmaya, hətta uşaqlığın çıxarılmasına qədər gətirə bildiyinə görə bunu rutin biz istifadə etmək və xəstəyə tövsiyə etmək. Bəs bu
25% hamilə qalan hissə hansı qrupa aiddir? Bəzən bu hissədə, bu dip hissəsində yüngül yapışıqlıqlar olur və yaxud da tıqaçlar olur. Onları biz kateterla ya ucdan girərək və yaxud da uşaqlığın daxilindən histeroskopik girərək o yüngül yapışıqlıqları və yaxud da tıqaçı oradan təmizləyə bilərik. Onu təmizləyəndən sonra bu da cəmi vakaların 50%-ində olur. Yəni artıq müraciət edən xəstələrin sadəcə 50%-ında əməliyyat vaxtı müdaxilə edəcək. O 50%-dan da 50% hamilə qaldığı üçün toplam bizim hamilə qalma ehtimalımız 25%-a düşür. Bəs bu qərarı verəndə biz xəstənin başqa parametrlərini nəzərdə tuturuqmu? Yəni gözdən keçiririkmi? Təbii ki, keçiririk. Yəni əgər xəstənin ileri yaşı var və yumurtalıq rezervi zəifdirsə və bu xəstənin 2 il gözləmək kimi bir vaxtı yoxdursa, o zaman belə xəstələrə sünni mayalanma birbaşa məsləhət görülə bilər. Çünki boruları açandan sonra da yumurta keyfiyyəti zəifdirsə, ovulyasiya hər dəfə də effektiv olmursa, o zaman o 2 ildəki verdiyimiz dönəmdə hamiləlik yenə də baş verməyə bilər və bu xəstə üçün zaman etkisi olar. Ümid edirəm ki, bu informasiya sizin üçün faydalı oldu. Bir sonraki videomu hidrosalpinks mövzusunda hazırlayacağım. Görüşmek üzere.